Hamınıza salam dostlar, nətərsiz ümid edirəm ki, yaxşısınız. Bu gün sizlərlə birlikdə gördüyünüz kimi Brawl Stars'da Spike 999 kupadır. Bu 1000 kupa eləyəcəm və dostlar, mən də artıq Free Fire oynamıram və heç vaxt oynamayacağam. Səbəbini başım bıraxın, elə səbəb demək lazım deyil. Yəni deyirəm də oynamayacağam. Və bu kanala baxmaq sizə Brawl Stars üçün, Brawl Stars üçün baxın, şey üçün yox, Free Fire üçün yox. Heç dostlar, keçək videomuza. Gördüyünüz kimi mənim 9 prestijim, 940 min kupadır. O gün rekor min kupa eləmişdim, bu gün də Spike'ı 7 dənə kupa əlavə eləsəm bir şey olur. Neyse dostlar, keçdik videoya. Müəlliməm, sinif rəhbəri zəng eləmişdi qrupa. Qrupa nəyə görə? Online dərsə görə. Nəsə. Online dərsə görə elə şey eləmişdi. Deyib ki, gəl qoşulun zaten. Mən qoşulmuram çünki bomboşdular. 11-də hazırlığım var. 2-3 saata falan hazırlığım var. 3-1-də qayıdacağam. Sonra boş olub, amma futbol zad oynayacağam çöldə. Keçək indi video. 999 kupada bir kupa əlavə eləyərək alaq. Getdik. Yəni polnu biz ilk 6-ya girsək, pisiyoda hazırda bu iş. Səhərdən oynayıram. 8:05-dir saat. 7:30-dan düz 30 dəqiqədə Spike min kupa eləməyə çalışıram. 850 kupadan, yəni 30 dəqiqə düz 150 kupa kasmışam. Ay, sən gəl buraya, sən gəl buraya. Qaqa uduzduq ya, buna öləcəm mən. Ay yox, ölmədim, qoşdum. Bəxtən mənə sataşırsan, nə oldu? Eşe. Bak, burada adam var idi. Bak bak ne dedim, burada adam var. Dedim də burada adam var. Ay zibil. 2 kupa düşdü. İnşallah qaqa bir dənə oynadıq da bir maç. İlk yaxşı indi ilk 4-ə girməliyəm. Pusa pusa oynayaq onda. Yəni çalığın içində pusub oynayacağam. İndi açıq oynadım. Bax, məsələn sataşma. Qaqa gəl bura. Sonuna qədər buradadır. Pusa pusa. Sonuna qədər pusa pusa. Bax, adamlar özlərini öldürür. Amma o bul mənim yerimi bildi yəqin, məncə. Bax hələ. Dost olmağa çalışır bizlə. Dost olaq. Qoy yenə də. Ay bula. Kaka. Kitab oxuya. Nə olar? Bax, burada adam ola bilər. Yoxdur. Burada bəs ay. Amma qabağımızda var, o da Dynamite. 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 Fəngə bax, ya, fəng aşağıda. O çox güclüdülər ya rəqiblər. Bunu gərək ilk 4-ə girim bir də, nə olar bir adam da ölsün. Ay yalvarıram, nə olar. 3 kupayı, qaqa, 3 kupa qəşəng. Şurası xeyirli olsun Spike 1000 kupa ilk 3. Allah qəşəng. Bir anda bir təsəvvür elədim ki, nasıl oduruq. Ay o Çalar. Aksesuar dondurma deyə onun içindən də adam donur. 1000 kupa Spike. Ay Allah. Süper kimi oyun getdi. Pusa pusa qaqa, pusa pusa bitirdik bu işi. Eşeksin. Spike. 10-cu prestij karakterimizdir. On prestijimiz oldu qəşəng. İndi isə ya Chester ya da eyni zamanda Chester eləyəcəm. 1000 kupa Chester daha yaxşıdır. Yəni daha asandır ondan da. Bir də bunu dəyişməz də. Baxın bunu şey eləyim. Bunu qoyum. Onu da çox eləyim. Burası sözlü qoymuşam. Ən sevdiyim karakterdir. Bir də baxın mənim qohumum Hatcher qohumum da bu nədir? Mənim dostlar 10 prestijim var, amma məncə mən bura gizəmliyini qoymayım. Mən bura gizəmliyini qoyacağam, bu boş qoydum. Prestijim onda amma qəşəng. Ən çox da frank 174. Baxın bir dənə də qohumum var idi. Bu neçə prestij? O baba 11 prestijdir. Bu deyəsən Bibini 1000 kupa eləyib. Çünki o birisilərin 1000 kupa olduğunu bilirdim, amma Bibini eləyib 1000 kupa. İndi 100% hansısa birini eləyir. Bax bir dənə. Bax bunu eləyirlər, Mikonu bilirdim. Dostlar, video biraz qısa olmaması üçün gəlin bir dənə maskaya, amma Bibi ilə. Bibi ilə çünki 11 səviyyə eləyib belə aks. Full-lüyüb heç oynamamışam. Oynamışam amma full-lüyüb də belə 11 oynamamışam 11 səviyyə. Yəni buna uyğun xəritə savaş topudur elə. Dur siktir. 2 saata hazırlığım başlayır. Mən 2 saat 30 dəqiqə amma evdən çıxacağam ki saatım 20 dəqiqə. Çünki deyə bilərsiniz 20 dəqiqə niyə tez çıxırsan? Hazırlıq biraz çox, biraz uzaqdır ona görə. Amma nə edirəm? Adamla paslaşıram. At. Buna verdim atsın. Çolaq atanmadı. Heh, qəşəng. Rəqiblər bot deyə deyəsən, hə, botlar da botlarla atırıq. Mən deyirəm axı bunlar niyə belədir? Nəysə qaqa, bunu da belə tutduq. Haydi divardan sektirib ölmək istədim. Neyse başımı bırak. Neyse dostlar, yavaş videonun sonuna gələk. Mən də dedim o Free Fire bırakmışam. Səbəbini də deməyəcəm. Artıq Brawl Stars var təkcə. Krova açırıq buradan. Baxın, sizə deyim nətər olacaq. Mənim bax ümumi 6 karakter qalıb bitirməyinə 5 gizemli bir dənə də efsanəvi Krovu da açırım. Krov açdıqdan sonra burada Otis açacağam. Burada da Clancy Grey, Eevee-də Clancy açacağam. Burada da Lumin açacağam. Burada da deyəcək ki, Grey ya da Eevee. Grey axırda Eevee. Yəni, mənim ən sevmədiyim karakter oyunda Eevee-dir, Eevee. Ona görə axırda Eevee. Nəysə dostlar, sağ olun özünüzə. Yaxşı baxın.